İnkişaf TV-nin direktoru Nahid Cavanşıroğlu və əməkdaşları Bakı-Qazax istiqamətində hərəkət edərkən Daxili İşlər Nazirliyinin ən saylı nəzarət buraxılış məntəqəsində olublar. Gözümüzdən yayınmayıb ki, yol patrol xidmətinin əməkdaşları sürücülərlə maarifləndirici işlər aparıblar. Azərbaycan Respublikasının Prezidenti Ali Baş Komandan İlham Heydaroğlu Əliyevin daxili və xarici siyasətini dəstək olan şərəfli peşəsini layiqincə yerinə yetirməklə Daxili İşlər Naziri Cənab Vilayət Eyvazovun xüsusi tapşırığı əsasında paytaxt Bakıda, o cümlədən regionlarda Azərbaycan polisi tam ciddi rejimdə Azərbaycan Respublikasına xidmət edir. Ərazisinin təhlükəsizliyini təmin edir, xidməti vəzifələrini vətəndaşları düzgün maarifləndirməklə yerinə yetirir. Reyd zamanı sürücülərə yol hərəkəti qaydalarına əməl etmələri, sürət həddini aşmamağı, təhlükəsizlik kəmərindən istifadə etməyi tövsiyə ediblər. Sürücülər böyük maraqla qarşılanan reydə görə yol polisinə təşəkkür edib tövsiyələrə əməl edəcəklərini bildiriblər. İnkişaf TV-nin əməkdaşları Yevlax, Zakatala, Gürcüstan yolundakı postda oldular. Salam əziz izləyicilər. Biz bu günləri Yevlax, Zakatala, Gürcüstan sərhədini birləşdirən postun önündəyik. Biz bu gün sizlərə bu postda xidmət edən yol polis xidmətlərinin sürücülərə olan diqqətini, qayğısını göstərmək istəyirik. Yol patrol xidmətinin inspektoru polis baş sergenti Tağıyev. Sənədlərinizi təqdim edirsiniz, yolda sürücüsünüz. Deməli, maarifləndirici yol nəqliyyat hadisələrinin baş vermə səbəbi bir daha təsdiq edir ki, sürücülər əksər uzaq yol gələrkən, deməli, yuxusuz olurlar, bu sürət həddini aşırlar, örtmə, manevr etmə qaydaları pozurlar. Ona görə də bu maarifləndirici tədbirlər görülür. Yəni, əgər siz uzaq yol gəlirsinizsə, yorğunsunuzsa, burada Baş Dövlət Yol Polisi İdarəsi tərəfindən yol patrol xidməti postlarında sürücülər üçün şərait yaradılır. Yəni, burada bulağımız var, yəni əgər yorğunsunuzsa, əlinizi, üzünüzü yuya bilərsiniz. Yol patrol xidməti postunda, 717 sayılı yol patrol xidməti postunda sürücülər üçün şərait yaradılır ki, istirahət eləyə bilərsiniz. Əgər uzaq yol gəlmişsinizsə, bunu elə təqdim edək. Uzaq yol gəlmişsinizsə, yəni burada istirahət eləyə bilərsiniz. Yorğunçuluqsa istirahət eləyib, ondan sonra yolunuza davam eləyə bilərsiniz. Çox sağ olun. Yaxından gəlmişəm, bu kənddən gəlmişəm. Sağ olun. Oldu, aydın. Yəni yorğunçuluq olarsa, əgər siz hansısa bir rayona gedirsinizsə və yaxud baş şəhərinə gedirsinizsə, yəni çalışın, yorğunçuluğunuz olarsa yollarda yol patrol xidməti postuna yaxınlaşırsınız, əməkdaşlara deyirsiniz və sizin üçün hər bir şərait yaradır. İstirahət otaqlarımız var, yəni bu istirahət otaqlarında siz yorğunçuluğunuzu çıxarda bilərsiniz. Sağ salamat. Çox sağ olun. Yaxşı, sağ salamat. Yol patrol xidmətinin inspektoru polis baş sergenti Tağıyev. Xahiş edirəm sənədlərini təqdim edərdiniz. Yoldaş sürücü, sizi saxlamağımızın məqsədi budur ki, yəni siz sərnişin daşıma fəaliyyəti ilə məşğulsunuz. Yəni hansı rayondan gəlirsiniz? İngəçevirdən gəlirsiniz. İngəçevir şəhərindən gəlirsiniz. Sizin müvafiq deməli kateqoriyanız var. İdarəlik eləmək kateqoriyanız. Yəni bu saxlamanın əsas məqsədi budur ki, yorğunçuluq olur. Yəni bu əsasən bu sərnişin maşınları, sərnişin daşıyan avtobuslar, mikroavtobuslar. Yəni bunlar sürət həddini aşırlar. Yorğunçuluq olan hadisələr var. Yəni hadisələri də bu görünüşlü hadisələri müayinə edirlər və görürlər. Yəni bunlar sərnişin daşıyan avtobusların yuxusuzluqdan əmələ gəlir. Bütün bu hadisələr sürət həddini aşmaqdan əmələ gəlir. Manevr etmə qaydaların, yəni bu işləri yəni biz sizdən xahiş edirik. Yəni bir inspektor kimi xahiş edirik sizdən. Yəni belə qayda pozuntularına yol verməyin. Yorğunsunuzsa yəni hər bir postlarda sürücülər üçün istirahət otaqları yaradılıb. Sonra bulaqlarımız var. Yaxınlaşırsınız, su içə bilərsiniz. Yəni bu sizin
əsas odur ki, yolda sürücü bu bütün bu şən sərnişinlərin təhlükəsizliyini təmin etməkdən ötəridir. Yəni hər bir insan biz arzulayırıq ki, sağ-salamat öz evlərinə, ailələrinin üstünə getsinlər. Sizin təqdim edərdiniz? Atacığım mətləb. Bu yol polisi xidməti haqqında nə deyə bilərsiniz? Çox gözəl insanlardır, çox gözəl xidmət göstərirlər bizə, çox gözəl yol göstərirlər bizə. Allah canlarını sağ eləsin, həmişə yolda olsunlar. Çox sağ olun. Sağ olun. Razısınız mı? Çox, çox razıyıq, çox razıyıq. Bəli, Allah onların canını sağ eləsin. Onlar olmasa çox şeylər olar. Düzdür, çox sağ olun. Çox sağ olun, yaxşı yol. Minnətdarıq. Sağ salamat, sağ salamat. Hoş gördük. Ara gelsin yolda sürücü. Baş şəhərinə gelsin, yaxşı yol sizə. Deməli, maarifləndirici söhbət sürücülərlə bu qəza şəraitinin yaranması ilə bağlı yollarda bu sərnişin daşıma qaydaların pozulması ilə bağlı sərnişin daşıyan mikroavtobusların, avtobusların etdiyi qayda pozuntuları ilə bağlı maarifləndirici işlər gedir. Yəni, söhbətlər aparılır sürücülərlə. Siz baş şəhərinə gedirsiniz. Yorğun olarsınızsa, sərnişinləri, yəni, sağ-salamat evinə çatdırmaq, yəni, siz çatdırmaqsınız. Siz də yorğun olarsınızsa, yəni, hər bir posta, stasiyonar postlarda sizin üçün bütün şərait yaradılır. Otaqlar yaradılır, istirahat otaqları. Qulaqlar tikilir. Yəni, əlinizi, üzünüzü yumaqdan ötəyir. Su içmək istəyərsiniz də, sərnişinlərin su ilə təmin olunması, yəni, tüm postlarda bu şəraitlər var. Yəni, biz sizdən bir yol patrol xidməti inspektoru kimi tələbimiz odur ki, və sizdən xahiş edirik ki, yəni, sərnişinləri sağ-salamat evinə çatdırmaqdan ötəyir, siz qayda pozmayasınız. Yoxsuz olarsınızsa, bir daha yəni nəzərdə tutarsınız, yoxsuz olarsınızsa istirahat edir. Ötmə qaydalarını pozmuyor, manevr etmə qaydalarını pozmuyor. Başlıq. Hər bir sərnişin, içərdə sizin görməmən sərnişin aparışıdır. Yəni bunların hamısı bir alə başlıqdır. Yəni bunlar hamı qarşılama çəkmək çatmalıdır. Bunların da hamısı sizdən asılıdır, siz sürücülərdən asılıdır. Ona görə sizdən xahiş edirik. Yəni bu dediyimiz qadalarımız faydalı sərnişinlər bir faiz edilən gəlmələrdən orada əlinizi, üzünüzü yuva bilərsiniz. Kim su içmək istəyənlər var? Səsən qədər? Kim yalnız su içmək istəyirsə, verə içək.